DTT Arabi kanalının əməkdaşları, müxbir Məhəmməd Kurdi və operator Taylan Çetin Xocalı soyqırımının 29-cu il dönümə ərəfəsində Azərbaycanə gələrək film çəkilişlərinə başlayıblar. Bu səbəbdən Xocalı şahidləri, Xocalı rayon icra hakimətinin nümayəndələri və digər başqa şəxslərlə görüşən yaradıcı qrup Real Televiziyasında da olmuş və Qarabağ müharibəsini işıqlandırmış jurnalistlərlə söhbət aparmışlar. Biz bura Xocalı soyqırımının 29-cu il dönümünü TRT Arabidə işıqlandırmaq üçün gəlmişik. Azərbaycan xalqının bununla bağlı ağır xatirələri var. Bu soyqırımda 600 nəfər öldürülüb. Onlardan 200 nəfəri qadınlar və uşaqlar idi, amma bu hadisələrin növbəti il dönümü bir qədər fərqlidir. Azərbaycan 30 ilə yaxın işğal altında olmuş torpaqlarını 44 günə azad edib. Bu gün bizdə 1992-ci ildə Xocalıya gedəcək bu hadisələri işıqlandırmış jurnalistlərin çəkdiği videolar var. Qeyd edək ki, TRT Arab televiziyasının Xocavi soyqırımı ilə bağlı hazırladığı film fevral ayının 26-sında nümayiş olunacaq.